Salam əziz tələbələr, 6-cı dərsimizə xoş gəlmişsiniz. Bu dərsimizdə list teqlərinə baxacaq. Bu teqlərinə ilk olaraq unordered list baxacaq. Bu nədir? Ul teqidir. Ulun açılışı unordered list deməkdir. Yəni bu sıralanmamış, yəni listi sıralanmamış list adlanır. Bunun elementleri li'lerdir. Yani tərkib hissəsi olarak li'lerden istifadə olunur. Li'lerden iki tane de əlavə edək. Məsələn yazaq buna alma, armud, üzüm. Biz buna browserdə baxaq. Browserdə baxaq və görəcəyik ki bizim elementimiz normalda yanında bir işarə ilə gəldi. Bu işarəyə disk deyilir. Bizi nə öyrəndik burada? Öyrəndik ki, unordered listin normalda default olaraq tipi disklə formasında gəlir. Disk formasında gəlir. Biz bu formanı dəyişmək üçün CSS-dən istifadə edirik. Normalda. Formalara baxmaq üçün HTML4 formatında baxaq. Burada type atributu var idi əvvəllər istifadə olunan və biz bura disk yazsaq normalda disk dəyəri avtomatik qəbul olunur. Yəni disk normalda default dəyərdir. Biz bunu dəyişib Suguari yəni 4 bucaqlı formasında yazsaq görəcək ki, bizim işarə dəyişdi. Sonra burada biz circle dəyərini yazsaq, görəcək ki, buradakı işarəmiz çevrəyə çevrildi. Və sonuncu dəyərimiz olan man dəyərini yazsaq, görəcək ki, elementimiz itdi. Nə öyrəndik biz burada? Default olaraq diski qəbul edir. Sonraki dəyər suvari 4 bucaqlı. Bundan sonraki dəyərimiz circle çevrə. Sonraki dəyərimiz isə none, yəni heç biri dəyərini qəbul edir. Bu gördüyümüz nə oldu? Unordered listin parametrləri, xüsusiyyətləri, atributları oldu. Keçək ordered listə. Bunun fərqli olaraq sıralanmış bir versiyası vardır. All-la işarələnir. All açılışı ordered list deməkdir. Bunun da eyni ilə li elementləri vardır. Burada da alma, armud, üzüm yazaq və browserə baxaq. Görəcək ki, normalda ordered listdə 1, 2, 3 dəyərlərini avtomatik olaraq alır. Biz bunu da dəyişmək üçün type dəyərindən istifadə edirik. Böyük A yazsaq, yəni ordered listdə type A yazsaq, A, B, C olaraq elementlərimizi işarələyir. Və kiçik A yazsaq da eyni ilə, kiçik əlifba sırası ilə elementimizi işarələyir. Və digər bir işarələmə metodu var ki, burada room rəqəmindən istifadə edərək işarələmə metodu. Gördük ki, room rəqəmindən işarələnmişdir. 1, 2, 3. Bunun sayını artırıb baxa bilərik. Məsəl üçün, bunu kopyalayaq. Daha aşağı əlavə edək. Və baxaq. Görəcək ki, 4, 5, 6 dəyərlərini almışdır. Böyük i yazsaq isə nə olacaq? Böyük room rəqəmlərindən istifadə olunacaqdır. Eyni ilə bunlarda da nan dəyəri vardır. Nan dəyərini yazsaq isə heç bir dəyər almadan əvvəlki default dəyərinə qayıtacaqdır. Və biz nə öyrəndik burada? Default dəyəri dəyərimiz oldu 1-0 arasındakı rəqəmlər.
rəqəmlər. Yəni 1-0 deyəndə yanlış oldu burada. 0 ilə 9 arasındakı rəqəmlər olacaq idi. Sonraki dəyərlərimiz isə rum rəqəmləri. Bunun üçün kiçik i hərfi böyük i hərfindən istifadə edərək yazırıq. Və normalda əlifba istifadə etmək istəsək a yazaraq böyük əlifbadan, kiçik əlifbadan istifadə etsək kiçik a yazaraq istifadə edə bilərik. Aha. Sonuncu elementimiz olan description listə baxacaq. Açılışı yazaq buradan description list və onun tərkib elementi olan onun içərisində description term, yəni description dot name yerləşir. Məsələn name yazaq meyvələr və onun tərkibi hissəsi olan description-ın dataları yerləşir. Description-da dataları məsələn alma, dedələrin sayını artıraq 2 ilə əlavə edək, armud və üzüm dəyərlərini əlavə edək. Və biz browserimizə baxaq və görəcəyik ki, belə bir formada bir list alınmışdır. Çox sağ olun tələbələr, list elementləri artıq bu qədər idi. Gələn dərsə görüşənə dək, abunə olmaqdan çıxartmayın. Çox sağ olun, hələlik.